Canın sağ olsun. Orada paltar giyen maşın var. Eyvi yok. Hele bütün gece var kabağda. Evvelsin çıxaram elinlerden. Mene bak Zavur. Sen üniversitede Nigar adında kız tanımırdın. Keçen il kurtarıp hüquq fakültesini. Nigar. Nigar. Ne bileyim orada o kadar Nigar var idi ki. Hadi basal. Ola bilmez ki sen onu tanımayasan. Böyle kaşayan kızdı. Orta boy. Kara buruk saçları var. Sen böyle kızı gözden bırakabilmezdin. Yani böyle kaşaydı. Çok. Diyan bir dakika. Nigar, Nigar, Nigar. Bildim kimi deyirsən. Rahibe. O kızın ləqəbi üniversitetdə rahibe idi. Rahibe niye? Güvek üniversitetin tərbiyə simvolu idi. Kişinin kızı oğlan filan tanımazdı. Laf özünü müqəddəs Məriyəm kimi aparırdı. Heç ağlıma gəlməzdi ki, sən müqəddəs Məriyəm haqqında eşitmisən. Bravo. Hələ mənim o qədər üzə çıxmamış istedadlarım var ki. Sadəcə vaxt lazımdır. Niyə darıxırsan ki? Hələ bütün həyat qabağdadır. Yox, Riyad. Yox, nə deməkdir? Bu o deməkdir ki, Riyad, mən cavan öləcəm. Nə giş-giş danışırsan? Sənin xəbərin yoxdur, Riyad. Yasamal qəbir sandığında özüm üçün yer götürmüşəm. Ata-anamın qəbrinin yanında. Özüm cavan ölmək istəyirəm. Bilirsən niyə, Riyad? Bilmirəm. Amma bilirəm ki, nəsə axmaq bir şey deyəcəsən. İstəyirəm ki, Riyad, hamdan çox mənim üçün ağlasınlar. Cavan ölüm özdə faciəli şəkildə. İstəyirəm məni bastıranda çoxlu-çoxlu, qəstümlu, qalsıqlu adam olsun qəbrim üstündə. İstəyirəm qəbrim üstündə gözəl qızlar göz yaş döksən. Kimsə mənə görə özünü öldürsün. Sən maniyaksan, Zavur. İstərim, baxım, sən necə ağlayacaqsan. Əziyyət çəkib ölüb eləmə. Mən ağlamağı bacarım. Buna görə ölməyə dəyər. Yaxşı, bəsdik işlədin. Sən mənə rahibədən danır. Necə olub ki, sən ona yaxınlaşmamışsan? Heç ağlım kəsmir. Niyə yaxınlaşmamışam? Elə birinci ona yaxınlaşan mən olmuşam. Düz bir ay dalınca düşdüm. Gördüm, yox, səs çıxmır. Lalkar da elə bir köpəyin qızı. Bir ay? Səndə fil səbri var, qardaş. Tək mən idim, bəyəm. 5 il ərzində 500 nəfər düşdü dalayacağım. Heç bir şey. Bir dəfə də qısa öpkə qiymədi ki, görəyi. Ayaqların nə gündədir. Deyirlər, atası yaman tip adamı idi. Atasının qısa öpkəyə nə dəxli var? Bəlkə ayaqları əyridir. Hələ ki, onun ayaqlarını görən olan tapılmayıb. Bax ilə sən də fikirləşə-fikirləşə qalacaqsan. Sənə də qismət olmayacaq. Provokatorluq eləmə. Xeyri yoxdur. Mərcə gələk. Yox, dost. Mən mərcə görə xalqın qızını yoldan çıxarmaram. Bacarmazsan. Yaxşı, bacarmaram. Bu başqa məsələ. Nə oldu ki, birdən birə sən məndən o qız haqqında soruşursan? Nəysə, baş ver, getsin. Bura bax, mənə nə vaxt aparırsan o flamingolara baxmağa? Azərbaycanca ona qızıl qaz deyirlər. Nəysə, qızıl qaz olsun. Nə vaxt gedirik? Bir də o tülin, suiti. O da var orada deyəsən. Darıxma. Bu yaxınlarda görəcəksən. Necə gözəlliklər yaradıb Allah. Yəni Allah.
Gözəlliyi təbiət yaradıb. Yatmısan. Ayıl mənim Allahsız qardaşım, ayıl. Axşamınız xeyir. Murad, axşamınız xeyir. Həmişə evdə işlər. Axşamı görməmisiniz? Yox, bugün görməmişəm. Görsəm nə deyim? Deyərsən Murad axtarır səni. Ha, yaxşı. Uşaqlar, bir dənə məni bağışlayın. Muradla bir kəlmə söhbətim var. Murad. Murad, bağışlama uşaqların yanında səni demək istəmədim. Axşın karvansaradadır. Burada tindikində? Ha, buradakı. Siqətin var? Qurbandır. Gətir. Sağ ol. Yaxşı, sən işin dur. Oldu. Dur canım abi. Ha, harada qalmışdıq? Hə, Mayka, yarım saat oradayam. Murad, həmişə evində. Sənin işin var. Axşam nə olur? Heç sənə rahat olmuyor. Akşin, sən nə əzləf adamsan? Ağzını danışdığını bilmək, səni çıxartmaq üçün yol axtarırdım. Məni çıxartmaq üçün? Əgər sən yaxşı ol olsaydın, bir dənə siqaret alıb gətirərdin yanıma. Amma sən, keyfdəsən maşallah. Düzdür sən ağıl vermək işinə də öyrən. Amma onu bil ki, mən oradan çıxartmaq üçün 10 min dollar pul veriblər. Sabah saat 12-yə qədər 10 min dollar çatdırmalısan mənə. Sən mənə vaxt zad qoymayı, Murad. Bilmədim. Sabah 12-yə qədər pul çatmalıdır. Murad. Sabah 12-yə qədər pul çatmasa, maşını satacağım. Mən istəyirəm sənin balıqlarına baxım. Ha, baş üstə.